Avesta konserni MMC'nin prezidenti, tanınmış iş adamı Hacı İbrahim Nehremli'nin Xəzər adalarını 570 milyon manatlıq kreditinin əvəzinə aqrar kredite verməsi bu layihəni yenidən gündəmə gətirib. Belə ki, Avesta şirkətinin təşəbbüsü ilə 2011-ci ildə tikintisinə başlanılan layihənin dəyəri 100 milyard dollar proqnozlaşdırılırdı. Burada 1 milyon nəfərin yaşaması üçün şəhər salınması planlaşdırılmışdı. Şəhərdə həmçinin 150 məktəb, 50 xəstəxana, bir neçə park, ticarət mərkəzləri, mədəniyyət mərkəzləri, institut kampusları, Formula 1 trası və 1050 metrlik Azərbaycan Towerinin tikilməsi nəzərdə tutulmuşdu. Bildirilirdi ki, əgər bu qüllə tikilsə, dünyanın ən hündür binası olacaq. Burada dünyanın ən böyük məscidinin, 150 körpünün və bir hava limanının tikilməsi layihələndirilib. Bütün bu tikililərin 9 ballıq zəlzələyə davam gətirə biləcəyi iddia edilib. Xəzər Adaları layihəsi qısa müddətdə təkcə ölkəmizdə deyil, bütün dünyada böyük maraq doğurub. Layihənin əsas hissəsinin tikintisi üçün 60 milyard dollar tələb olunurdu. Bu məbləğin yarısının xaricdən cəlb olunacağı, yarısının isə mənzil satışından gələn gəlirin hesabına əldə ediləcəyi gözlənilirdi. Layihəyə ABŞ, Türkiyə, Ərəb və Çin investorlarının maraq göstərdiyi haqda Hacı İbrahim məlumat yaymışdı. 2012-ci ilin iyul ayında Türk iş adamı Əli Ağaoğlunun layihəyə 125 milyon, Qətərin dövlət şirkətinin isə 1 milyard yatıra biləcəyi də PR olunmuşdu. 2013-cü ilin yanvar ayında layihə çərçivəsində 3 böyük şirkətlə müqavilə imzalandığı deyildi. Müqavilənin ilkin dəyəri 510 milyon avro olub. Kanada Dövlət Agentliyi, Export Development Kanada'nın isə tikinti layihəsinin reallaşdırılması üçün 4 milyard dollara dək məbləğdə kredit ayıracağı vurğulanırdı. 2013-cü ilin oktyabr ayında adalarda inşa edilmiş idman və stadionlar kompleksin açılışı oldu. Lakin cəmi 2 il sonra, 2015-ci ildə layihənin tikintisi dayandırıldı. Layihə halında öz gözəlliyi ilə dünyanı heyran edən Xəzər adaları hazırda bu haldadır.